Sürətli kimya kursumuza xoş gəldiniz. Bugün sizinlə birləşmələrdə oksiləşmə dərəcəsinin təyinindən danışırıq. Mövzu üzrə aşağıdakı alt başlıqları nəzərdən keçirəcəyik. Gördüyünüz kimi mövzumuz yetərincə genişdir. Elektromənfilikdən başlayıb oksiləşmə dərəcəsində bitiririk. Niyə belə bir geniş sfera seçdim? Çünki bizə bunların hamısı lazımdır. Yəni bunların hamısından danışmasaq oksiləşmə dərəcəsinin təyini üçün lazım olan yeni üsulumuzu başa düşə bilməzsiniz və s. Beləliklə gəlin vaxt itirmədən dərsimizə başlayaq. İlk olaraq nəzərdən keçirməli olduğumuz anlayış elektromənfilikdir. Elektromənfilik nədir? Bilirsiniz ki, atomun birləşmələrdə rabitə yaradarkən valent elektronlarını və ya rabitə elektronlarını, rabitə elektron desək daha düzgün olar, özünə tərəf çəkmə xüsusiyyətinə elektromənfilik deyilir. Bir növ elektromənfilik atomun gücüdür. Elektromənfilik haqqında sizlə danışmışıq və bilirsiniz ki, onun mütləq və nisbi elektromənfilik olmaqla iki növü fərqləndirilir. Mütləq elektromənfilik və nisbi elektromənfilik haqqında bizim əlavə dərsimiz var, onu izləyə bilərsiniz. Bugün mənə o maraqlı deyil. Bugün əsasən mən elektromənfilikdən oksiləşmə dərəcəsinin təyinində necə istifadə edə bilərəm, ona baxıram. Və burada bir sıra var. Bu sıra orta məktəb kimya kursunda sizə imkan verir ki, elementlərin elektromənfiliyini müqayisə edəsiniz. Bu sırada elektromənfilik artır. Məsələn, silisium, bor, hidrogen, fosfor, karbon, kükürt, yod, azot, xlor, oksigen, flor sırasında hər bir öndəki element daha zəifdir. Sonra gələn element isə ondan daha güclüdür. Və deməli, sıranın ən güclü elementləri xlor, oksigen və flordur. Flor ümumiyyətlə birləşmələrdə hər zaman elektronu özünə tərəf cəlb edir. Elə bir element yoxdur ki, dövr sistem cədvəlində rabitə yaradarkən flordan özünə doğru elektron çəkə bilsin. Yəni, ən güclüsü flordur. Soruşa bilərsiniz ki, ən zəifi silisiumdur mu? Xeyr, təbii ki, silisiumdan daha zəif elektromənfiliyə malik olan elementlər də var. Əgər elektromənfiliyə daha geniş yanaşsaq, bizə belə bir cədvəl lazımdır. Buna Pollingin elektromənfilik cədvəli deyilir. Pollingin elektromənfiliyi nisbi elektromənfilikdir. Bunu bilirsiniz, elementlərin mütləq elektromənfiliklərini litiuma bölüb təyin eləmişdi bu qiymətləri və həmin qiymətlərdən ibarət bir cədvəl var. Bu cədvəl bizə bir çox işlərdə lazım olacaq. Gəlin bir-iki nümunə göstərək. Məsələn, təsəvvür eləyək ki, silisiumla oksigen rabitə yaradıb və bilmək istəyirsiniz ki, hansı müsbət yüklənəcək, hansı mənfi. Bunu təyin eləmək üçün silisium 1.8-dir nisbi elektromənfiliyi. Oksigenin nisbi elektromənfiliyi 3.5-dir. Aydın məsələdir ki, oksigendə daha böyükdür. Onda deməli, gücü olan özünə tərəf çəkir elektronları. Deməli, elektronlar gedir oksigenə tərəf. Silisium elektron itirdiyi üçün müsbət yüklənir, qismən. Oksigen isə əlavə elektron qəbul etdiyi üçün mənfi yüklənir. Bu cür başqa müqayisələri cədvəl üzərində özünüz də apara bilərsiniz və istənilən bir rabitədə elektronların hansı atoma doğru sürüşəcəyini, yəni nisbətən yerini dəyişəcəyini özünüz təyin edə bilərsiniz. Biz isə davam edək. İndiyə qədər biz rabitədə elektronların yer dəyişməsini və bu yer dəyişmənin səbəbini izah elədik. İndi isə nə qədər elektronun yerini dəyişəcəyini aydınlaşdırmağa çalışaq. Bunun üçün kimyəvi rabitə hissəsinə qayıtmalıyıq və bir neçə məqamı təkrarlamalıyıq. İlk öncə kovalent rabitənin necə əmələ gəldiyini yada salaq. Dedik ki, rabitə əmələ gətirən elektron elementlər öz elektronlarını ortaq istifadəyə təqdim edirlər və həmin elektronlar atom orbitalından molekul orbitalına keçir və bunun nəticəsində kovalent rabitə yaranır. Kovalent rabitənin yaranma mexanizmləri var və dublet oktet qaydaları var və s. Bunları rabitə bəhsində keçmişiz. Onlar mənə maraqlı deyil. Mənə əsas maraqlı olan bu xəttin nəyi təmsil etdiyidir. Buradan da gördüyünüz kimi çəkilən hər bir xətt bir elektron cütünü təmsil edir. Hansı ki, həmin cütün biri əgər A atomuna məxsusdursa, digəri B atomuna məxsusdur. Deməli, mən birləşmələrdə həmin gördüyüm xəttləri iki elektron kimi görməliyəm. Məsələn, bunu bu şəkildə də başa düşmək olar ki, çəkilən hər bir xəttin üzərində 2 elektron var. Bu 2 elektronun biri xəttin bu tərəfindəki atoma məxsusdur, digəri isə xəttin bu tərəfindəki. Yəni, çəkilən hər bir xəttin 2 elektrona uyğun gəldiyini bilmək gələcəkdə sizin elektron sürüşmələrini daha dəqiq təyin etməyiniz üçün vacibdir. Ona görə bunu mütləq qeyd edirik. Bundan sonra başa düşməliyik ki, bu elektron çəkişmələri elektromənfiliyi ilə bağlı olaraq burada da mövcuddur. Məsələn, biz bu hidrogenləri birləşdirib H2 molekulunu əmələ gətirdiyimiz zaman hər iki hidrogen çalışır ki, ortadakı elektronu, bax bu iki elektron cütünü, bu iki elektrondan ibarət cütü, belə deyək, özünə tərəf çəksin. Lakin elektromənfiliklər eyni olduğu üçün hidrogenin heç biri bir digərindən elektron cütünü özünə tərəf sürüşdürə bilmir. Amma əgər mən həmin hidrogenin birini xlorla əvəz edəsəm, bu zaman vəziyyət dəyişir. Xlorun elektromənfiliyi hidrogenin elektromənfiliyindən daha yüksək olduğu üçün rabitə elektronlarını özünə doğru çəkir. Baxın, elektron cütü artıq xlora tərəf sürüşüb. Burada ipin müəyyən hissəsinin yerdə olduğu sizə bunu başa düşməyə imkan verəcək.
Və deməli burada elektromənfi güclü olan element atomu elektromənfi zəif olan element atomundan həmin o elektron cütünü özünə tərəf çəkə bilir. Və bu real molekulda belə bir mənzərə yaradır. Baxın elektromənfi güclü olan atom olan hissə mənfi yüklənir. Çünki elektron mənfi yüklüdür axı o hara keçsə molekulun həmin hissəsi mənfi yük alır. Elektronu itirən atom tərəfdə olan hissə isə müsbət yüklənir və beləcə dipol əmələ gəlmiş olur. Yəni molekul daxili qütbləşmə. Molekulun bir tərəfi mənfi yük alır. Molekulun digər tərəfi isə müsbət yük alır. Və həmin yükləri biz delta ilə göstəririk. Elektron hansı tərəfə keçibsə, ora olur delta mənfi. Hansı tərəfdən elektron keçibsə, ora da olur delta müsbət. Və nəhayət artıq biz deltaların mənasını da başa düşürük. İndi əsas məsələ bu deltaları qiymətləndirməyə gəldi. Bununla da növbəti slaytda tanış olaq. İndiyə qədər öyrəndiklərimizin hamısı artıq bizə oksidləşmə dərəcəsinin nə olduğunu anlamağa imkan verəcək. Baxın, həmin o hidrogen xlorid misalını biraz daha aydın şəkildə nəzərdən keçirdik. Yenə də burada biz nöqtələrlə elektronları görürük. Xlorun valent elektron təbəqəsində 7 elektron var, hidrogenin 1 elektronu var. Daha digər hissələrindən danışmıram, bunu siz bilirsiniz. Dublet qaydası, oktet qaydası, bunların hamısını bilirsiniz siz. Mən bu hissədən danışmaq istəyirəm. Baxın, bu qırıq-qırıq xətlərə fikir verin. Hidrogenin elektronu xlora tərəf sürüşüb və deməli elektron keçidi baş verib hidrogendən xlora tərəf. Və bu nəyi deməyə əsas verir? Bu onu deməyə əsas verir ki, hidrogen müsbət yük alıb, xlor isə mənfi yük alıb. Və bu yükləri müsbət mənfi deltalarla üzərlərində göstərmişik. Burada əsas diqqət yetirməli olduğunuz müsbət deltanın elektronu itirən atomun üzərində qoyulmağı və mənfi deltanın isə elektronu qəbul edən atomun üzərində qoyulmağıdır. Və qısası elektromənfiliyə baxsanız, elektromənfiliyi kiçik olanların başında həmişə müsbət delta, elektromənfiliyi böyük olanların başında mənfi delta görəcəksiniz. Başqa bir misalla daha davam edək. Burada gördüyünüz kimi suyun əmələ gəlməsidir. Hidrogenlər oksigenlə birləşir və su molekulunu formalaşdırırlar. Burada da elektromənfiliyi böyük olan oksigen olduğu üçün hidrogenlərin elektronlarını özünə doğru cəzb eləyir və nəticədə o mənfi yüklənir, hidrogenlər isə müsbət yük əldə edirlər. Və bunun nəticəsi olaraq yenə də deltaları yazırıq elementlərin üzərinə və elektron qəbul edən atomun üzərində delta mənfi, elektron itirən atomların üzərində isə delta müsbətlər yazırıq. Baxın, hidrogenlər elektromənfiliyi zəif olduğu üçün oksigenə elektron verdilər və ona görə onlarda delta müsbət yazılıb. Oksigen isə elektromənfiliyi güclü olduğu üçün hidrogenlərin hər ikisinin elektronu qəbul etdi və bunun nəticəsində onun üzərində biz delta mənfi göstərdik. Burada başa düşməli olduğumuz bir məsələ qalıb ki, bu deltaların qiyməti necə olacaq? Çünki burada hiss edirsinizsə ki, baxın, burada yuxarıdan baxaq, əgər oksigen hər hidrogenin bir elektronunu özünə doğru çəkibsə, deməli, bunun elektromənfilik qiyməti yuxarıdakı xlordan fərqli olacaq. Çünki xlor bir hidrogendən elektron çəkmişdi, oksigen artıq ikisindən çəkib. İndi əsas məsələ bu qiyməti verməkdir. Yəni, neçə elektron çəkdiyinə görə biz onun başına deltanın yerinə hansısa bir rəqəmləri yaza bilərikmi? Bax, burada artıq biz keçmiş oluruq elektromənfiliyə. Baxın, mən hidrogen xlorudu orada qeyd edirəm. Hidrogenin xlora verdiyi elektronların sayına uyğun hidrogenin başına müsbət yazıram. Və xlorun hidrogenin aldığı elektronların sayına uyğun onun başına mənfi yazıram. Və artıq elektromənfilik anlayışına əsasən biz oksidləşmə dərəcəsini çıxarmış olduq. Məsələn, su misalında dedik ki, oksigen 2 elektron qəbul edib, hidrogenlər elektron itiriblər. Baxın, hidrogenlər elektron itirdikləri üçün üzərlərinə müsbət 1 yazıram. Oksigen elektron qəbul etdiyi üçün üzərinə mənfi 2 yazıram. Soruşa bilərsiniz ki, bəs niyə bura müsbət 1, bura mənfi 2? Çünki burada indeks var. Baxın, bir hidrogen 1 elektron verir, 2 hidrogen bir yerdə 2 elektron vermiş olurlar və bu qəbul olunan 2 elektronu balanslaşdırırlar. Ona görə də bunun üzərinə müsbət yazırıqsa, qonşunun üzərinə mənfi yazırıq. Və artıq siz oksidləşmə dərəcəsini görə bilirsiniz. Baxın, bu üzərində yazılan işarələr, belə deyək də yüklər artıq oksidləşmə dərəcələridir. Və bunlar da necə çıxdı? Bütün bu prosesin hamısını siz görmüş oldunuz. İndi növbəti slaytda biz bu yüklərlə necə hesablama apara bilərik, onlara baxacaq. İndi isə biz quruluş formulu üzərində elementlərin oksidləşmə dərəcələrini təyin etməklə başlayırıq. Bu, nisbətən daha asan bir mərhələdir. Yəni, quruluş formulu üzərində təyin etmək, birbaşa formulu üzərində təyin etməkdən daha asandır. Ona görə belə başlayırıq. Burada bir molekul var, amoniak molekulu, NH3, özünüz görürsünüz. Yükləri yerləşdirək, hidrogenlər azotdan zəif olduqları üçün azota hərəsi bir elektron təqdim edib və hər biri bir elektron itirdiklərinə görə müsbət bir yük əldə ediblər. Azot isə bu 3 elektronu qəbul etdiyi üçün nəticədə 3 artıq elektronu var və deməli yükü mənfi 3-dür. Eyni şəkildə bu molekula baxaq. Kükürt və oksigen elektromənfiliyinə görə oksigen daha güclüdür. Ona görə onlar
2 elektron kabul edirlər hərəsi. Niyə hərəsi 2 elektron kabul edir? Çünki biz dedik ki, az öncə hər bir xəttdə bir elektron cütü uyğun gəlir. Və deməli, burada 2 xətt varsa, burada deməli 2 elektron cütü var. Və hər cütdən 1 elektron kabul edəndə oksigen cəmi 2 elektron kabul etmiş olur. Və eyni şəkildə hər cütdən 1 elektron kabul edəndə oksigen cəmi 2 elektron kabul etmiş olur. Və bunların qarşılığında kükürt növünür. Kükürt hər oksigenə 2 elektron verdiyi üçün cəmi 4 elektronunu itirir və müsbət 4 yükü əldə edir. Yəni bu xətlər bizim üçün çox vacibdir. Ona görə ki, mövru abdədən gəldik ki, bunu başa düşəsiniz. Hər bir xəttə görə keçid 1 elektron təşkil edir. Gücüyə doğru 1 keçid. Yəni 2 xəttiniz varsa 2 elektron keçəcək. Əgər 3 xətt qoyulub sarılarında gücü ilə zəif arasında bu zaman 3 elektronun keçidindən danışacaqsınız. Bu çox vacib bir şeydir. İndi isə bura gəldik SO2-yə. Yenə də oksigenlərin yükünü yerləşdirək, mənfi 2-dir. Çünki hər oksigen kükürtdən 2 elektron alıb və bunun nəticəsi olaraq hərəsi mənfi 2 yüklənib. Kükürt isə mənfi 2, mənfi 2, mənfi 2. Deməli, burada mənfi 6-dır və kükürt o mənfi 6-ını təmin etmək üçün neçə olmalıdır? Müsbət 6 olmalıdır təbii ki. Yəni, oksigenlərin hərəsi 2 elektron alandan sonra kükürt cəmi 6 elektronunu itirmiş olur və buna görə də onun yükü olur müsbət 6. Burada nəzərdən keçirəcəyimiz formullar isə sizin kitabınızda istisna kimi verilir. İndi gəlin baxaq görək onlar axı niyə istisna təşkil edirlər. İlk misalımız hidrogen peroksiddir, H2O2. Burada hidrogen elektromənfiliyinin oksigendən daha kiçik olduğunu bilirsiniz. Buna görə də hidrogenlərə düşən yük müsbət 1-dir, çünki elektronlarını oksigenə təqdim edirlər. Oksigenlərin hər biri hidrogendən bir elektron alır və buna görə də mənfi 1 yüklənirlər. Niyə? Çünki oksigenlər öz aralarında elektron alışverişi təşkil edə bilmirlər. Ona görə də aldıqları yük təkcə bu hidrogendən aldıqları elektron hesabına baş verir. Növbəti misalımız OF2-dir. Burada oksigen flordan zəifdir və yuxarıda olduğu kimi mənfi yük göstərə bilmir. Flörlər onun elektronunu alırlar, hərəsi mənfi 1 olur və bunun qarşılığında oksigen 2 elektron itirdiyi üçün olur müsbət 2. Növbəti misalımız bor H3 birləşməsidir. Sıraya qayıdıb baxsanız görərsiniz ki, bor elektromənfilik baxımından hidrogendən zəifdir. Buna görə də burada tam tərsi baş verir proseslərin. Hidrogen bordan elektron alır və hər hidrogen 1 elektron aldığı üçün mənfi 1 yükünü alır. Bor isə 3 elektron itirdiyi üçün müsbət 3 yükünü alır və bu onun oksidləşmə dərəcəsi olur. Silisium H4-ə gəldik, silan. Bu birləşmədə də yenə silisium hidrogendən zəifdir. Ona görə də hidrogen elektronları silisiumla qəbul edir. Hər bir hidrogen mənfi 1 yükünü alır. Və 4 elektron itirən silisiumun isə yükü olur, müsbət 4. Quruluş formulu üzərində oksidləşmə dərəcəsi təyin etməyə davam edirik. Burada belə bir formul verilmişdir. Bu formulda fikir versəz görərsiniz ki, xlor bəzi oksigenlərə 2 qat rabitə ilə, bəzi oksigenlərə isə, yəni 1 oksigenə isə 3 qat rabitə ilə birləşib. Gəlin görək yüklərin paylanması necə olur? Hidrogen oksigendən elektron verdiyi üçün, oksigenə elektron verdiyi üçün belə deyək, müsbət 1 yükünü alır. Oksigenlər bu prosesdə həmişə elektron alan olduqları üçün hər yerdə xlordan da, hidrogendən də elektron qəbul edirlər və mənfi 2 yükünə sahib olurlar. Baxın, burada bir şeyə diqqət yetirək. Oksigenin valentliyi 2-dir. Çünki burada ona 2 xətt birləşib. Və birləşmələrin hərəsindən, yəni hər rabitədən bir elektronu yenə də özünə çəkdiyi üçün burada hər zaman yükü mənfi 2 olur. Və yaxşı, xlorun yükü nə olar? Xlor əgər 2 elektronu yuxarıdakı oksigenə, ikisini bu oksigenə, ikisini bu oksigenə, birini də bu oksigenə veribsə, deməli onun yükü olmalıdır, müsbət 7. Və burada bunlar oksidləşmə dərəcələridir. Biz bunu quruluş formulu üzərində təyin etmiş oluruq. Növbəti burada bizdə sulfat turşusu var. H2SO4 gördüyünüz kimi. Yenə tək qat və cüt qat rabitələrimiz var. İlk öncə hidrogenin yükünün nə olduğuna baxaq. Müsbət 1-dir. Çünki hidrogen oksigenlə rabitə yaradanda oksigenə elektron verir. Ona görə də müsbət 1 yükünü alır hər iki tərəfdə. Oksigenlərin yüklərinə baxaq. Oksigenlər yenə həmişə olduğu kimi mənfi 2-dilər. Əksərən olduğu kimi deyək. Bu zaman da burada oksigen bu hidrogendən və kükürtdən elektronları alır. Mənfi 2 olur. Burada yenə 2 qat rabitə var. Fikir verirsiniz. Hər rabitəyə görə 1 elektron aldığı üçün mənfi 2 olur. Burada yenə birini kükürtdən, birini hidrogenlə alır, mənfi 2 olur. Burada 2 qat rabitə var. Hər rabitəyə görə 1 elektron aldığı üçün mənfi 2 olur. Və bunun qarşılığında kükürdüyün yükünə baxmaq istəsək görərik ki, kükürt 2 elektronu bura verib, ikisini bura verib, birini bura verib, birini də bura verib və cəmi deməli bunun buradakı yükü müsbət 6-dır. Yəni 6 elektronunu itirib. İndi isə gəlin molekul daxilində naməlum elementin oksidləşmə dərəcəsini təyin etməklə başlayaq. Belə bir molekul verilmişdir. H2SO4 sulfat turşusu molekulu. Burada hidrogenin yükünü müsbət 1, kükürdüyün yükünü bilməyərək x yazaq
ve oksijenin yükünü ise mənfi 2 olarak göstererek, bu zaman belə bir tənlik qura bilərik. 2-ni vurarıq müsbət 1-ə, üstünə x gələrik, üstünə 4-ü vurarıq mənfi 2-yə, bərabər olar 0-a. Soruşa bilərsiniz ki, niyə belə bir tənlik qura bilirik? Ona görə ki, molekul özü neytraldır, yəni molekul daxilindəki yüklərin cəmi 0-a bərabər olmalıdır. Ona görə tənliyin axırını 0-la bitiririk. Burada isə 2 hidrogen var, hərəsinin yükü müsbət 1-dir, 2-ni vururam müsbət 1-ə. Üstə gələk x, x-in indeksi olsaydı vurardım, yoxdur deyə heç nəyə vurmuram. Burada 4 var, 4-ü vururam mənfi 2-yə. Və bu zamanda 4-ü mənfi 2-yə vururuq, cəm olaraq 0 eləyir. Və bu hesablamaların nəticəsində x üçün müsbət 6 tapırıq. Burada bir şeyə işarə keçidlərindən xüsusi fikir vermək lazımdır. Çünki mənfi və müsbətin burada həyati əhəmiyyəti var. Çünki ola bilsin ki, siz burada işarə səhv eləsəz, müsbət 6 əvəzində mənfi 6 da ala bilərdiniz ki, hansı ki, kükürdün burada yükü mənfi 6 deyil, məhz müsbət 6-dır. Başqa bir nümunəni göstərək, H3PO4. Eyni qayda ilə siz tənlik qrup yaza bilərsiniz. Mən yükləri yerinə yerləşdirirəm. Müsbət 1, x, mənfi 2. Burada bir məqam qeyd edeyim. Formullarda elementlər adətən elektromənfiliyinin artma sırası ilə düzülürlər. Yəni ki, düzdür, istisnalarımız təbii ki var, amma əsasən belə olur. Yəni hidrogen elektromənfiliyi aşağı olduğu üçün onu əvvələ yazmışıq. Ondan güclü element olan fosforu sonra qeyd eləmişik, ən güclü element olan oksigeni də burada qeyd eləmişik. Və deməli, əgər siz formula baxsanız, formul üzərində bir axın mövcuddur. Axın nə deməkdir? Yəni, elektronlar buradan, yəni bu tərəfdən, oksigenə tərəf axırlar. Və buna əsasən mən heç tənlik qurmadan belə bir şey eləyə bilərəm. Deyərəm ki, 4 vur 2, 8 elektron lazım idi oksigenə, 8 elektronu oksigen fosfordan istədi, fosforun hamısını özü versəydi, olardı müsbət 8, amma hamısını özü vermədi. 3-ünü hidrogenlərdən aldı, ora verdi. Ona görə də onu kompensasiya etdiyi üçün 5-ini kompensasiya eləyə bilmədi və deməli onun yükü olmalıdır müsbət 5. Gəlin görək, tənliklə verilən qiymət bizim şifahi hesablamamızla düz gəlirmi? Belə bir tənlik qururuq, 3-ü vururuq müsbət 1-ə, üstünə gəldi x-ı, 4-ü vururuq mənfi 2-ə və bərabər eləyirik 0-a. Burdan da x-in qiyməti müsbət 5 və deməli dediyim qayda ilə də tapmaq mümkündür. Nümunələrimizlə davam edirik. Belə bir misal var, H-XLORO4. Yükləri üzərinə qeyd edək, müsbət 1, x, mənfi 2. Mən yenə də sizə az öncə dediyim qayda ilə 4-ü 2-yə vuracam. 8, xlordan 8 elektron istənilir. Əgər hamısını özü versəydi, müsbət 8 idi. 1-ni hidrogendən alıb verir. Ona görə də 1-ni ondan aldığı üçün qalır müsbət 7. Yəni qalan 7-sini özü verir oksigenlərə. Tənliklə hesablasanız belədir, müsbət 1 üstə gələk, x üstə gələk, 4 vurulsun mənfi 2 bərabərdir 0. Tənliyin nəticəsində x bərabərdir müsbət 7 və deməli düz gəlir. Başqa bir nümunəmiz nitrat turşusudur. Yükləri yerləşdiririk, müsbət 1, x, mənfi 2. 3-ü mənfi 2-yə vurdum, 6. Azotdan 6 elektron istənilir, 1-ni hidrogenə alıb verirsə, qalan 5-ini özü verir, deməli müsbət 5. Tənliklə hesablayaq, müsbət 1 üstə gələk, x vurulsun, 2 vurulsun. X üstə gələk 3 olsun mənfi 2, bərabərdir 0. X-in qiyməti burada müsbət 5, deməli dediyim kimi doğruymuş. Molekul daxilində oksidləşmə dərəcəsi təyin etməyə davam edirik. Belə bir misal var, H4PiO7. Yenə yükləri yerləşdirək, müsbət 1, X, mənfi 2. Burada 2-ni 7-yə vursaq, 14 eləyər. 14 elektron istənilir buradan, fosforlardan. Fosforlar 4 elektronu buradan alırlar, onu ora kompensasiya eləyirlər, qalır 10 elektron. 10 elektron da 2 fosfor olduğu üçün adam başına bölürlər, necə deyək, adama düşür 5 elektron və deməli burada yük olacaq müsbət 5. Tənliklə yazmaq istəsəniz, 4-ü vurarsınız müsbət 1-ə, üstünə gələrsiniz, 2 vurulsun x, üstünə gələrsiniz, 7-ni vurarsınız mənfi 2-yə, bərabər olar 0-a molekul olduğu üçün və hesablama nəticəsində x bərabərdir müsbət 5 alarsınız. Növbəti misalımız H2SiO8-dir. Yükləri yerinə yerləşdirək, müsbət 1, x, mənfi 2. Öyrəndiyimiz qaydalarla 2-ni 8-ə vurmalıydıq, 16, 16-dan deməli 2-sini çıxmalıydıq, qalmalıydı 14, 14-ü 2-yə bölməliydi, 7 düşməliydi. Tənliklə hesablayanda da hesablayıb gəlsəniz, x-ə taparsınız 7, amma bu səhvdir. Burada cavabınız 7 deyil. Burada fikir verirsinizsə, mən qələm axtarıram artıq, bircə dəqiqə mən qələmi götürüm. Bəli, qələmi götürdük və burada biz bu 7-nin olmadığını deyirik və bu 7-nin üzərindən bir xətt çəkirik. Soruşa bilərsiniz ki, niyə belədir? Ona görə belədir ki, indi bu misalı qayıdacağım. Ona görə belədir ki, bu bir peroksid turşudur. Peroksid sulfat turşusu olduğu üçün oksigen atomları öz aralarında, yəni bir-birləri ilə birləşiblər. Və ona görə də peroksid turşularda sizin öyrəndiyiniz qaydalar pozulur. Bir çox peroksid turşular var ki, onlar üzərində bu qaydanı tətbiq edəndə səhv nəticə ala bilirsiniz.
Birleşmənin peroksid turşu olub olmadığını hardan bilirsiniz? Orta məktəbdə çox nadir rast gəlilən birləşmələrdəndir peroksid birləşmələr. Peroksid birləşmələrdə adətən mərkəzi atomla oksigenlərin sayı cüt olur. Məsələn, bura fikir verirsinizsə, H4PiO7'de fosfor tek cüt saydadır, ama oksigen tek saydadır. Ona göre peroksid olduğundan şübhələnmirəm. Ama burada fikir verin, S2O8 böyük ehtimal ki peroksidir. Ve quruluş formuluna bakanda da görürüm ki, oksigenler bir-biriyle birleşib. Demek bu bir peroksid turşudur. Peroksid turşularda en yaxşı yolu quruluş formulu üzerinde hesablama aparmaqdır. Yani yükleri üstüne qeyd edib, sonra keçidlere bakıp təyin edirsiniz ki, hansı mənfi oldu, hansı müsbət oldu. Burada bir misalımız da var idi. Çox zaman soruşursunuz ki, bəs mötərizə olanda ne inəyək? Adi riyazi əməllərdir. Sadəcə mötərizə varsa, mötərizənin kənarındakı indeksə bir vuruq kimi baxırsınız. Fikir verin, bariumun 2-ni yazmışam, müsbət 2-ni burada. Bunun üstünə gəlmişəm, bu 2-ni götürmüşəm, çıxarmışam qarşıya. 2 vurulsun, x vurulsun, müsbət 1. Burada artık içerideki hesablamalar gelir. Yani bu müsbət 1 yukarıdaki müsbət 1'dir. 2'ye vurulur. Ve nihayet üstüne x gelinir. Üstüne mənfi 2'ni vurublar 2'ye. Beraber de 0'a. Yani burada iki cür mötərizə var. Fikri verin. Biri yükləri təmsil edən adi mötərizələrdir. Bir de böyük mötərizədir. Böyük mötərizə isə daxili ve xarici sferanı bir növ bir-birindən ayırır. Düzdür, buna sfera demək elmi cəhətdən düzgün deyil. Amma mötərizənin çin və çölünü bir-birindən ayırmaq üçün istifadə olunur. Yani həmin o indeksdeki rəqəm artık bizim tənliyimizdə bir vuruqdur. Yani keçir mötərizənin karşısına. Ve bunun nəticəsində hesablayırıq ve x'in qiyməti olarak müsbət 1 elde etmiş oluruq. Yani bu birləşmədə fosforun oksidləşmə dərəcəsi müsbət 1 olacaq. Daha maraqlı məsələlərdən danışırıq. Məsələn, mürəkkəb ion daxilində oksidləşmə dərəcəsini necə təyin edə bilərik? Burada belə bir ion var. SO3 2 mənfi ionu. Bu mürəkkəb bir iondur. Mürəkkəb ionlarda yenə də yükləri üzərinə yerləşdiririk. X, mənfi 2. Və burada nəzərə almalı olduğumuz oldu ki, yüklərin cəmi sıfıra yox, ionun yükünə bərabər olur. Yəni, neytral molekullarda sıfıra ona görə bərabər eləyirdik ki, molekulun yükü yoxdur. Amma burada molekulun yükü var, yəni ionun yükü var. Ona görə də bərabər eləyirik həmin ionun yükünə. X buradadır bildiyiniz kimi, üstə gələk 3 vurulsun, bu indeksdəki 3. Vurulsun mənfi 2-yə, bərabərdir yükün özünə, yəni mənfi 2-yə. Və bütün bu hesablamaların nəticəsində də x bərabərdir müsbət 4-ü alırsınız. Başqa bir misal, SO3 2 mənfi ionu. Yenə də yükləri yerləşdiririk. Karbon X-də oksigen mənfi 2-dir. X üstə gələk, yazırıq. 3 vurulsun mənfi 2 bərabərdir sıfıra yox ionun yükünə, yəni mənfi 2-yə. Və bu tənliyi də hesablayırsınız və buradan da alırsınız x bərabərdir müsbət 4. Mürəkkəb ion daxilində dərəcə təyinimizə davam edirik. Belə bir ionumuz var, MnO4 mənfi ionu. Bu ionda yenə yükləri yerləşdiririk. Mangan X-də oksigen mənfi 2-dir. Burada isə X üstə gələk. 4 vurulsun mənfi 2 bərabərdir mənfi 1. Niyə? Çünki ionun yükü mənfidir və mənfi 1-ə bərabər olmalıdır bütün bu tənlik. Və nəticədə X bərabərdir müsbət 7-ni almış oluruq. Başqa bir misal, xloro mənfi ionudur. Yükləri yerləşdirdik. Xlor X-də oksigen mənfi 2-dir. Cəmlərinə baxırıq. X üstə gələk. Mənfi 2 vurmağa vuruq yoxdur, ona görə özünü saxlayırıq. Bərabərdir mənfi 1-ə. Çünki ionumuzun yükü mənfi 1-dir. Buradan x bərabərdir müsbət 1 hesablayıb tapırıq. Davam edirik. Mürəkkəb ion daxilində yük təyini ilə. Burada belə bir ion var. Xrom 2 O7 2 mənfi. Yenə yükləri yerləşdiririk. Xrom bilmirik x-dir. Oksigen mənfi 2-dir. X-i vururuq 2-yə. Olur. 2 vurulsun x. Üstə gələk. 7 vurulsun mənfi 2-yə. Çünki oksigenin yükü mənfi 2-dir. Sayı da 7-dir. Və bunun nəticəsində x bərabər olur mənfi 2-yə. Niyə? Çünki molekul deyil, iondur və cəm ionun yükünə bərabər olmalıdır. Buradan da hesablayırıq ki, x bərabərdir müsbət 6-ya. Davam edirik. PO3 3 mənfiyə gəldik. Belə bir birləşmə ion verilib. Bu ionda yenə yükləri yerləşdiririk. X burada mənfi 2. Bütün cəm olacaq mənfi 3. Bunu bilirsiniz. Və bunun nəticəsi olaraq x üstə gələk, 3 vurulsun mənfi 2 bərabərdir mənfi 3-ə. Niyə? Çünki x fosforun yüküdür və oksigenin yükü mənfi 2-dir, 3-ə vurulacaq o. Bu da bərabərdir mənfi 3. Mənfi 3-dəki ionun yükü mənfi 3 olduğu üçün. Və bunun nəticəsində hesablayırıq ki, x bərabərdir müsbət 3. Bundan əlavə istəyirəm sizə yeni bir üsul göstərim. Oksidləşmə dərəcəsinin təyininin yeni üsuludur. Bu üsul əslində bizim kitablarda istifadə olunmur, amma qərb ədəbiyyatında populyardır deyə mən də istədim bu üsulla da sizi tanış edeyim. Üsul mahiyyəti belədir. Məsələn, HKSO4-də əgər siz oksidləşmə dərəcəsi çıxaracaqsınızsa, HKSO4-ü bu şəkildə yazırsınız, cədvəl yazırsınız.
Elementlerin yüklerini başlarının üstünde yox, aşağıda yazırsınız. Məsələn, hidrogenin yükü olmalıdır müsbət 1, kükürdün yükünü aktarırsınız x'dir, oksigenin yükü olmalıdır mənfi 2. Yəni bizim öyrəndiyimiz sulda başlarında yazırdıq. Burada isə xanada, yəni ikinci xanaya yüklər yazırıq. Sonra aşağı isə, yan aşağı isə indekslərə yükü vurub yazırıq. Yəni müsbət 1-i 2-yə vururuq indeksinə, müsbət 2 eləyir yazırıq bura. Kükürddə vurmağa heç nə yoxdur, ona görə x-i yazırıq. Burada isə mənfi 2-ni 4-ə vururuq, mənfi 8-i bura yazırıq. Və cəmləri 0 olmalıdır. Buna görə də müsbət 2 üstə gəl, x üstə gəl, mənfi 8 bərabərdir 0 qururuq. Buradan da x bərabərdir, müsbət 6 çıxır. Yəni biraz dəyişik üsuldur. Burada bir fərqini görməzsiniz. Yəni məsələn, indekslər belə olanda bir fərqini görməzsiniz. Amma burada fərqini görə bilərsiniz. Məsələn, alüminium 2, SO4 3 dəfə deyə bir birləşmə verilsə, ənənəvi üsula qalsa siz gərək mötərizəni nəzərə alasınız və böyük mötərizə, kiçik mötərizə və s. az öncə etdiyimiz kimi belə yazasınız. Bu isə nə edir? Alüminiumların sayını çıxardır, alüminium 2 olur, kükürtlərin sayına baxır. Burada 3 dənə kükürt var, çünki bu çöldəki 3 içərdəki kükürdə aiddir buna görə. Və oksigenə gəldik. Oksigendə isə 12 dənə oksigen var. Niyə? Çünki 3-ü vururuq 4-ə eləyir 12 dənə oksigen. Və burada alüminiumun yükünü yazır, müsbət 3, sabit valentli olduğu üçün yükü müsbət 3 çıxır, metal olduğu üçün həm də. Burada kükürdün yükünü bilmir, x yazır. Burada oksigenin yükü isə hər zaman olduğu kimi mənfi 2-dir. Yenə indekslərə vurursunuz, 3-ü 2-yə vurdunuz, müsbət 6. Burada x-i vurursunuz 3-ə eləyir 3x. Oksigen üçün də mənfi 2-ni vurursunuz onun indeksinə, yəni 12-yə, bu da eləyir mənfi 24. Və bütün bu cəmlər bərabərdir 0, çünki bu bir neytral molekuldur. Buradan da hesablayırsınız və x bərabər də müsbət 6 almış olursunuz. Düşünə bilərsiniz ki, bu üsul obisindən niyə asandır? Belə formullarda düzdür, bir fərqini hiss eləmirsiniz. Amma belə formullarda sizin işinizi xeyli asandlaşdırır, yəni o mötərizə ilə bağlı vurma-bölmə əməllərindən sizi xilas edir, qısa zamanda cavabınızı çıxara bilirsiniz. Amma yenə qeyd edeyim ki, peroksid birləşmələrdə ehtiyatlı olun, çünki orada üst-üstə düşməyə bilər. Beləliklə, video dərsimizi burada başa çatdırdıq. Diqqətiniz üçün təşəkkür edirəm. Videonu mütləq bəyənin, bu qədər əziyyət çəkdik. Sizin üçün gözəl bir video dərs hazırladıq. Bunu digər şagirdlərimizin də istifadə etməsi üçün bu vacibdir. Və paylaşmaq öz işinizdir, amma videonun aşağısında yenə deyirəm, quizimiz var. Həmin quizdən 80%-dən aşağı nəticə yığsanız, video dərsi bir də izləyin və quizimizi bir də işləyin. Mənə olan suallarınız, sifarişləriniz, təklif və iradlarınızla bağlı isə rəy bölməsi ixtiyarınızdadır. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çaxlarda görüşənə qədər deyirəm, hələlik.